kurtaramadım. Bu ne lan? Muhtar Merim, bu ne kalkın? Ben sizden soruşturam. Kurtuz Merim, bu ne kalkın? Çeşmeyim evde kalıp, televizyonun üstünde. Bu ne kalkın Muhtar Merim? Bu ne kalkın Muhtar Merim? Kadın. Zat ondan hiç şeyle baş açmaz. Gel görünmedi. Çok küçük yaşlarından aktörlük sənətinə marağı olub. Bu sevgisi əvvəlcə ona aktörlük kurslarında iştirak etməyə, sonra isə bu sənəti seçməyə yönəldi. Mədəniyyət və İncəsənət İnstitutuna daxil olub. Söhbət Respublikasının xalq artisti, mərhum aktör Telman Adıgözəlovdan gelir. ...25 yaşından o artıq Akademik Milli Dram Teatrında rəngarəng obrazları ilə seçilir. Mahnı dağlarda qaldı. Vagif, Nişanlı Qız, Qədir Gecəsi və digər tamaşalarda maraqlı rollar oynayıb. Bundan əlavə o, Mən Dəniz Sahilində Böyümüşəm, Yaşıl Eynəkli Adam, Evləri Köndələn Yar, Oradan Buradan və digər televiziya tamaşalarında eyni zamanda filmlərdə yadda qalan obrazlar yaradıb. Biz kənardan dostluq eləyirdik, baxmayaraq ki o... Dram teatrında işləyirdi, mən kinoda çalışırdım, biz dostluq edirdik. O çox parlaq estrada aktoru idi. Onun tərəf müqabilləri çox olub, tamaşaları çox olub, çoxlu rollarda oynayıb. Amma o mikrofon qarşısında özünü sərbəst hiss elədiyi kimi heç yerdə hiss eləmirdi. Mən Telmanı çox istəyirdim. Telman aktorların arasında 3 nəfər, 5 nəfər mənim nəzərimdə abırlı, əxlaqlı oğlan varsa... Onlardan biri Telman Adıgözəlov idi. Allah onu rəhmət eləsin. Bölgələrimizin bir-birindən şirin ləhcəsi Telman Adıgözəlovun dilindən çox maraqlı səslənir. Evləri Köndələn Yar televiziya tamaşasında onun ifasından sonra bir çox adamlar bir-biri ilə Kamilin dilində danışırdılar, zarafat edirdilər. Ya qubalıdır! Ya da ağrın alı, qazaqlı, yaşamaqlıdır! Ya da Naxçıvanlı. Bəlkə Lənkəranlıdır. Ya da Balakənlidir. Ya da ki gözü uyuyayım Şəkilidir. Yox. Deyəsən Bakılıdır. Telman Adıgözəlov 57 yaşında dünyasını dəyişsə də, insanlar onu unutmur. Çünki o rolları ilə ürəklərə yol tapmağa bacarır. Aktör həm səhnədə, həm real həyatda ətrafdakılara yalnız xoş ovqat bəxş edib. Onu sevənlərin sözlərinə görə, sənətçi ömrünün sonuna qədər səhnədə, tamaşaçıların arasında olub. Telman nə gətirdi bizim milli aktor sənətimizə? Elə hesab eləyirəm ki, o özü ilə yüksək bir mədəniyyət gətirdi, səhnə mədəniyyəti. Çox intellektual aktor idi. Ucuz gülüşün dalınca heç zaman qaçmazdı. Biz onu çox zaman komediya tamaşalarında, komik rollarda görürdük. Amma o həm də çox güclü dramatik aktor idi. O qədər daxili bir gücə malik idi ki, bilirsiniz, istedadı, fitri istedadı çox böyük idi, çox geniş maçdablı idi. Və bu aktor öz həm də istedadını yönləndirə, istiqamətləndirə bilirdi. Tifin yu, glissa, fa, de, puha. Soruları yazarsak. Bəli, Telman Adıgözəlov az ömür sürüb. Amma sənət aləmində öz izini qoymağı bacarıb.